yani insanlık görünümünden çıkmış bir üzü bərpa eləmək. Konkret amputasiya diagnozu qoyulmuş bir ayağı amputasiyadan qurtarmaq. Bunlar. İnandırım ki sizi o bəzi hallarda həyat qurtarıcı əməliyyatlardan dəfələrcə çıxarır. Heç bir ümumi cərrahiyyənin əməliyyatı 12, 14, 15, 16 saat seçmiş. Bu müharibə tarixində bəlkə bir 30 da olmasa bir 20-25 əməliyyatım oldu ki, hətta bəlkə də çox olar, sayı hesabı çıxartmamışam. Əməliyyatın müddəti 12 saatin üstündə oldu. Bir 30 dənə 12 saatin üstündə bir əməliyyat elə bir 30 gün demək. Əlbəttə. 5 ay müddətində də təsəvvür ki, nə qədər oldu işlər görüldü, nə əməliyyatlar oldu, nə qədər əl ayağı amputasiyadan qurtardıq. Biraz zaman göstərəcəm onları sizə. O vaxtda xidmət elədiyim müddətdə çox şey elədim ki, hani o mülkü də yaxşı bunun kafedrasını yaratmırlar. Hərbidə bir şəkildə ki, bu rekonstruktiv, plastik rekonstruktiv cərrahiyyə ixtisasını başlayardıq. Amma mən bu sahəni yiyələndim, bu ilə də bitirdim və yanımda şöbədə işləyən iki nəfər gəncə, Şamil doktorundan Elnarə xanıma, iki nəfər gənc vardı yanımda. Təxminən məndən 10 yaş, kiçik gənc həkimlərdir. Heç bir plastik cərrah deyil, amma bir bölmədə işləyirik. Verə bildiyimi onlara verdim, mümkün olduğu qədər. Və təxminən deyirəm ki, bu müharibədə Şamil də özünü bir plastik cərrah kimi yetərincə göstərdi. Elnara xanımla birazdan xüsusi danışacağım. Nələr elədi bu müharibədə? Yəni bir əsl bir qəhrəman qadın simvolunu yaratdı. Mən sizə səmiyyətimlə deyirəm. 4 ay, 4 ay. Səhər saat 9-un yarısı, gecə saat 1-2. Uşaqlarını da qoydu anasının yanında. Heç nə evə gedirdi ancaq yatsın ki, sabah səhər tezdən gələcək işə. Evi yeganənin yanında papayla olan arası çox uzaq deyil, 5 dəqiqə. Səhər hər gedirdi sadəcə bir yatmaq üçün ki, yatın başına qalın. Mən sohbət gecə gündüz də gedəmirdim. Yəni, ağır, çox ağır günlər keçirdi o hospitalda. Müharibədən biraz oradan, o girib oradan çıxıb, onları özünüz toparlayırsınız. Ən ağır bir şeyim oldu ki, bir period oldu ki, bunu hətta bir televiziyada işləyən birində şey eləmişdim, bildirmişdim bunu. Onda şey elədim ki, 68 saatda cəmi 4 saat yatmışam, 64 saat durmadan işləmişim. Yəni 64 saat, bu 68 saat müddətində işləmək. O beynim sağdan çıxmışdı axıda, hani soğuklar, dərman qızdırlar. Sonra beynin sağdan sonra ölür. Yatmaq mümkün değil. O gərginlikdən, o beyində o qədər bir gərginlik vardı ki, çatdıran bildim, zaten işləri çatdıran bildim, partiya qalmış. Gələcəm də o müharibə tarixinə gələcəm. Təbii. Xidmət elədik, 2006-cı ilin dekabrında qayıtdım Türkiyədən, 2017-ci ilin dekabrına kimi tam, ondan sonra 11 il xidmət elədim hospitalda. Bu 11 il müddətində dediyim kimi bir çox əməliyyatlarımız oldu. Bu əməliyyatlardan mən buradan sizə göstərəcəm. Kompüterə yükləmişəm, əslində gələk kompüterə də yükləyərdim. Sosial şəbəkələrdə paylaşmışam bəzilərini, oradan da götürə bilərsiniz. Məsələn, aktör döyüşlərinin iştirakçısı olmuşam. Fəxrimən deyirəm ki, aktör döyüşlərinin iştirakçı olmaq nəsib qismətimizdə oldu və aktör döyüşləri tarixində çox gözəl əməliyyatlarımız oldu. Yenə ilk 2007-ci ildə arxanın enlə əzələsi ilə minaya düşmüş bir hərbi qulluqçunun aşağı ətrafından rekonstruksiyası əməliyyatını həyata keçirmişdik. Apreldə də yenə bənzər bir əməliyyatımız oldu. Nədir məsələ? Məsələn, bu belə bir ayağın bərpası üçün plastik cərrahiyyə olmadığı halda 2x2 bərabərdir 4 amputasiyadır bu ayağın aqibəti. Mən bunu hətta kompüterdə yükləyə bilərəm, danışdırsan içəri skandalını da göstərə bilərəm. Və bu şəkillərsə siz bilərəm. Sosial şəkil bu ayağın amputasiya olmalıdır. Daban ümumiyyətlə yoxdur. Nə daban sümüyü var, nə yumuşaq toxuması var. Hər profildə göstərim sizə. Yəni plastik cərrahiyyə olmadan bu ayaq konkret olaraq travmatologların əlində amputasiyadır. 12 saatlik bir mikrocərrahiyyə əməliyyatı keçirir. Səməndər Manafov, xüsusi təyinatların baş leytinantı. Bu əməliyyatdan təxminən 3 ay sonradır. 3 ay sonradır, bəli. Tam bax, olmuyor. Sadə ziyanı belə. Həyət, bu indi belə də deyil. İndi bundan çox çox, bu 3 ay sonrasıdır. İndi normal tam şəkildə bu bir ayağın rəngindədir, bu 3 ay sonrasıdır. Ayağının hərəkətlərinə fikir verin. Maşın hərəkətlərində qaz tormoz hərəkətləri tam şəkildə və
Bir başka bir şey göstereceğim de size. Tabii bu ameliyatlar Azerbaycan tarihinde bir Azerbaycan tarihinde biraz şey çıkmasın. Tevazukarlık kimi çıkmasın.